Mən düşünürəm ki, o sənətkar ola bilməz. Brilliant xanıma da bir məktəb kimi demək olar. Sənətkar demişkən, Yaqubov yerli şov biznesə yalnız bir sənətkar var dedi. Flora Kərimova, sənətkar. Mən də sənətkar deyiləm. Bəli, bundan özünüz götürün də. Zaman susmaq tərəfdarı olan Eyyub Yaqubov bugün danışdı, nə danışdı? Müğənninin bu açıqlamaları hələ çox müzakirə olunacaq.